Sentyabrın 12-si 14-ündə Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribatının qarşısının alınması zamanı yaralanan hərbi qulluqçuların əlilliyinin qiymətləndirilməsinə başlanılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin həkim ekspertlərindən ibarət işçi qrupu Müdafiə Nazirliyinin Baş Klinik Hospitalında və Dövlət Sərhəd Xidmətinin Hərbi Hospitalında müalicə alan hərbçiləri ziyarət edərək onlara ilkin əyani baxış keçirib. Onların sağlamlıq vəziyyətlərinin operativ qiymətləndirilməsi 50 təyinatına əsas olduğu halda lazımı sənətlərin sürətli şəkildə rəsmiləşdirilərək elektron sistemə daxil edilməsinə dəstək və 50 təyinatının aparılmasıdır. Artıq xəsarət almış 50-yədək hərbiçinin səyyar əyani müayinəsi aparılıb. Proses növbəti günlərdə də davam edəcək.